Okay? Yeah. What's your claim? Ukraynalı döyüşçülər düşməndən azad edilən daha bir mövqeyin görüntülərini yayıb. Kadrlardan göründüyü kimi mövqeylərini tərk edən işğalçılar xeyli sayda silah sursatlarını da atıb qaçıblar. Ты видел альфа-скрипт и мух? А? Пару мух я. Без. Чисто. Вески. Ага. Не будем. Вески. Хорошо, а? Допустим. Баба. Позвонил.